İbrahim öz peyğəmbərlik vəzifəsini yerinə yetirdi. Atasını, tayfasını və zalım padşahı Allaha ibadətə çağırdı. Lakin xeyri olmadı. Belə olduqda İbrahim peyğəmbər və ona inananlar köçmək üçün hazırlıq gördülər. Babil torpağını tərk edib Şam torpaqlarına üst tutdular. İbrahim peyğəmbərə inananlar arasında həyat yoldaşı Sara və qardaşı oğlu Lut da var idi. Lut İbrahimin göstərişi ilə özünə məxsus olan sərvəti götürüb başqa torpaqlara getdi. Bu torpaqların adı Ğur idi. Lut Səum şəhərində məskən saldı. Orada da insanlar Allaha yox, bütlərə ibadət edirdilər. Onlar günah işlər görürdülər. Allah Luta da peyğəmbərlik verdi. Lut pis işlərlə məşğul olan insanları doğru yola çağırdı. İbrahim peyğəmbər həyat yoldaşı Sara ilə Misirdə yerləşdilər. Saranın Həcər adında vəfalı bir xidmətçisi də var idi. Sara Həcəri çox sevirdi. İbrahimlə Sara övladları olması üçün Allaha çox dua edirdilər. Amma övladları olmurdu. Bir gün Sara İbrahimə: İkimiz də artıq qocalmışıq. Övladımız olmadı. Bundan sonra olması da mümkün deyil. Həcərlə evlənməni istəyirəm. Bəlkə Allah ikinizə də övlad verər. Evimizdə uşaq olar, xoşbəxt olarıq, dedi. Saranın israrı ilə İbrahim peyğəmbər Həcərlə evləndi. Bir müddət sonra İbrahimlə Həcərin oğlu dünyaya gəldi. Adını İsmail qoydular.